Əziz Allah'ın salamı olsun sizə, əziz dinləyicilər. Deməli, bizim böyük şairimiz, ustad şairimiz Zəlimxan Yaqubun nasaz vaxtları idi. Bu şeiri onda qələm almışdım. Öz də dönə-dönə dinləmişdi, qəhrələnmişdi. Ruhu şad olsun, məkanı cənnət olsun inşallah. Bu gün onun anım günüdür. Sayğı ilə yad edirik dəyərli şairimizi. Kərəm eylə Zəlimxana, əyləşdirdin özün taxta, gözdəydi yazdığın baxta, üzür sazaq, üzür şaxta qıyvurduqsa ilay Tanrım. Bineydəndir söz sevimi, ələmlər pozur kefimi, ovub tökür can evimi, kükrədikcə silay Tanrım. Ömür vaxtsız solan çiçək, yarpaq yarpaq, ləçək ləçək, dərgahına təndürüst çək, əyilməsin belay Tanrım. Sar çəmənə meyil salsa, gül üstündə qanat çalsa, şair boynu bükük qalsa, yetim qalar ilay Tanrım. Dərdin əli batır qana, qıyır ruha, qıyır cana, kərəm eylə Zəlimxana özün yetirəl, ay Tanrım. Qaralənir yola izə, ümid təkcə qalıb sizə, tök dəryaya, tök dənizə, şələsini bölay Tanrım. Alma gürlayan səsini, qoru söz sərkərdəsini, dərd azarın pərdəsini, öz əlinlə dəlay Tanrım. İşim yoxdur azla, çoxla, öz qulunu özün yoxla, qəlbi ruhu duru saxla, qoy ağarsın tel, ay Tanrım. Dağların da qəlbi dağlı, sən xəyalı duman ağlı, yaranışdan sana bağlı ruh, can, ürək, dilay Tanrım. Arı əl çəkərmi baldan, qəm çox olsa salar haldan, of, Təbriz bezib qeyli qaldan, gəl, insafa gəl ay Tanrım, gəl insafa, gəl ay Tanrım.